Coşqun Əliyev öz təəssüratlarını bizimlə bölüşdü. Mənim adım Coşqun Əliyevdir. Mənim 20 yaşım var. Mən judoya ilk dəfə 5 yaşımda başlamışam. Bu müddət ərzində mən hər zaman çoxlu turnirlərdə iştirak edirdim, öz səylərimi göstərdim. Bir müddət sonra mən eşitdim ki, Azərbaycanda Deaflimpiya komitəsi yaradıldı. Deaflimpiya komitəsinə çox təşəkkürümü bildirirəm ki, mənim olimpiya oyunlarda iştirakımı təmin etdilər. Mən orada bütün səylərimi göstərdim. Bəzən güclü rəqiblər, bəzən normal səviyyəli rəqiblərlə qarşılaşırdım. Mən öz səylərimi göstərərək ikinci yerə layiq görüldüm. Təbii ki, bütün bu uğurun əsas səbəbi düzgün məşq və məşqçinin verdiyi tapşırıqları yerinə yetirməklə mümkün olur. Amma nailiyyətin əldə olunmasında ailənin də önəmli rolu var. Coşqun nailiyyətinə həddindən artıq sevincliyəm, həm qürurluyam. Övladımla bu nəticəni gördüm. Əlbəttə gözləyirdim. Neçə illərdir Coşqun məşq edir, hazırlaşır yarışlara. Allah'a şükür olsun ki, nəticə oldu.